Salam, hər vaxtınız xeyir. Mən sizə bu günləri bir dələşənli fətt, tənliklər mövzusunda olan məsələlərin həllini izah eləməyə başlayacağam. Deməli, nömrə 17-dən başlayaraq çalışmalara həllinə. Nömrə 17-də birinci də Birincidə deyir ki, bir ədəd öbründən 43 faiz çikdir. Deməli, birinci ədədimiz var bizim, ikinci ədədimiz var. Bir öbründən 43 faiz çikdir deyirsə, biri x götürürəm, birinə x-sın 43. Və onların cəmi 217-dir. Onların cəmi 217-dir. Deməli, burada tənlik qurmaqla birinci ədəd ilə ikinci ədədi toplayaraq 217 cavabına bərabər eləyirəm. Tənliyi həll eləyəndə 2x-i yazıram 217 + 43. Burdan 2x = 200 Bu elədir. 50, bu da 10. 260 x də bərabərdir 130. Yəni 260-ın yarısı. Deməli onu da belə tapıram ki, birinci ədədi x götürdüyümə görə birinci ədədimiz 130-dur. İkinci ədədi 130 - 43 götürdüyümüzə görə 130-dan da 43 çıxanda qalır deməli 87-dir. -də. Birinci ədədimiz 130, ikinci ədədimiz isə 87 olar. İndi baxıram, çalışma 18-ci. 2 ədəddən biri-öbərindən 4.5 dəfə böyükdür. Deməli, ədədlərdən birincisini götürürəm x və 4.5 dəfə böyük olanı 4.5x. Və onların cəmi 220-dir. Deməli, 4, 5, 220. toplasam, x + 4.5x = 220. Burdan toplasam x-in əmsalı görünmədiyinə görə 1-dir. 1-nə 4.5 toplayanda eləyirəm. 5.5x = 220. Burdan da x-i tapmaq üçün 220-ni bölməliyəm 5.5-ə. O da bərabərdir hər ikisini 10-a vururam elə 2200 bölünsün 55. Burdan da alıram ki x = 2200-ü də 55-ə böləndə 40 Deməli 40 tapdığıma görə birinci ədədimiz olur 40, çünki birinci ədədi x götürmüşəm, x-in də cavabı 40-a bərabərdir. İkinci ədədi tapanda isə 40-ı vurmalıyam 4.5-ə. Bu da 4 vurulsun 45 deməkdir. 4-ü də 45-ə vuran 4 dəfə 5-in 22 yadda, 16-çı də yadda, 18. Deməli cavab oldu 40 və 180. İndi üçüncü öbür məsələyə baxaq, nömrə 19-dur. Atanın 45, oğlunun isə o 17 yaşı var. Neçə ildən? Neçə il əvvəl deyir. Deməli, atanın 45 yaşı, oğlunun isə 17 yaşı var. Neçə il əvvəl deyirsə, deməli hər ikisi neçə yaşsa çiçik olmalıdı. Həmin neçə yaşı çıxıram x-i bunların hər ikisininə. Ata oğlundan 3 dəfə böyük olar. Yəni oğlunun yaşını 3-ə vuran da atanın yaşını alaram. 17 - x-i 3-ə vuranda olmalıdı 45 - x. İtərliyi həll etsəm, bunları vursam eləyir. 51 - 3x = 45 - x. 45-i 51-in yanına keçirirəm. 45 = 3x bu tərəfə keçəndə müsbət olur - x. Burada qalır 6 = bu tərəfə saxlayanda 2x x də bərabərdir 3. Deməli cavab 3 il əvvəl Təhsilmə 24 ardıcıl tək natural ədəd verilmişdir deyib bizə. 4 ardıcıl tək natural ədədi tapmaq üçün biz deməli birinci ədədimizi neçə götürürüksə, məsəl üçün birinci ədədimiz olsun a, onda ikinci ədədimiz ardıcıl tək ədəd lidiyinə görə 2 vahid, 2 vahid fərqlənir. İkinci olar a+2, üçüncü olar a+4 və dördüncü olar nəhayət a+6. Bu ədədləri işarə elədim. İndi deyir ki, əgər birinci və üçüncü ədədlərin cəmini, deməli, birinci + üçüncü ədədlərin cəminin 8 misli. 8 misli deyirsə 8-ə bərməliyam. Mislindən ikinci və dördüncü ədədlərinin cəminin 3 mislini. Deməli, ikinci + dördüncünün 3 mislini çıxsaq 918 alınır. 918. Deməli bizim tənliyimizin ümumi forması bu formadadır. 1-ci və 3-cü dən 8 mislindən, 2-ci və 4-cü dən 3 mislini çıxsaq 918 alınır. Tənlik qurandan sonra verilmiş qiymətlərini yerinə yazaq. Deməli a-nın yerinə yazıram, 1-cinin yerinə yazıram a^3-cünin yerinə a^4 * 8 - çıxılsın 2-cinin yerinə yazıram a^2, 4-cünin yerinə yazıram a^ 6 * 3 = 918. Mötərzələrin içini sadəlləşdirsəm, 2a + 4 * 8 - 2a + 8 * 3 o da bərabərdir 918. Vurmanı yerinə yetirərək mötərzələri açıram. 16a + 8 dəfə 4-ün 32 - 2a-n 3-ə vuranda 6a 8i də 3ə vuranda müsbət 24 eliyi, qabaqda da mənfi olduğunu görürük, -24 = 918. 16a-dan 6a çıxanda qalır 10. = 918. Bu çıxmanı toplama ilə əvəz eləsəm üstə gəl 24. Bu toplamanı da bu tərəfə keçirəndə çıxma olur, çıxılsın 32. Burdan alıram ki, 10a = Bunları da deməli toplayıb nəticəni çıxanda alınır 910. Buradan da alıram ki a = 910 bölünsün 10 o da bərabərdir 91. 91 tapandan sonra indi bir bir ədədləri tapmaq olar. Deməli a götürmüşdüm birincisini. Birincisi oldu 91. İkinci 91-in için 2 gələndə üstünə 93 95 və 97. Deməli axtarılan ədədlərimiz bunlar imiş. İndi çək baxaq nömrə. 21-ə 3 yaşlıqda 77 kq alma var. Üç yeşikdə 75, 77 kq alma var deyir. Sonra deyir ki, deməli 3 dənə yeşiyimiz var. 1-ci, 2-ci və 3-cü yeşiklərimiz. 1-ci yeşikdə 2-cidən 3 kq çox alma var. 2-cini bilmədiyimizə görə x götürürəm. 1-ci də bundan 3 kq çox olduğuna görə x + 3. Sonra deyir ki, 2-ci yeşikdə isə 1-ci yeşikdə 3-cüdən 3 kq çox, bunu qəbul elədim. 2-ci yeşikdə isə 2 kq azalma var. Deməli, 1-ci yeşikdə, yəni 3-cüdən 2 kq azalma var deyir. Onda 3-cüdə də 1-cidən 2 kq çox alma var. Deməli, 3-cüdə də x + 3 üstə 2 kq alma var. Bunları qəbul eləyəndən sonra indi bunların hamısının cəminin 77 olduğu verilir və salın bunları toplayıram, tənliyə əldəyirəm. x x x olur 3 dənə x. 3^3+3^2 eləyir 8. Bərabərdir 77. Burda 3x = 77 - 8 69. x də bərabərdir 69 / 3 o da bərabərdir 23. x-i 23 tapdımsa, indi burdakı deməli ikincisi yenə yazıram birinci, ikinci və üçüncü. x-i 22-ci qəbul etmişdim. Ona görə də ikincisi olur 23. Birincisi 3 dənə çox 3 vahid. 23-ün üstünə 3 gələndə 26. İkincisi isə 22-nün üstünə 5 yərməliyəm. Bu da deyir 28. Bu oldu deməli yeşikdəki e, almaların çəkisi. Nömrə 22. Sahəsi 528 hektar olan sahə 3 yerə bölünmüşdür. İkinci tarlanın sahəsi birinci və üçüncü tarlanın sahələrinin cəminə bərabərdir. İndi burada yenə də nömrə 22-də, deməli 3 dənə sahəmiz var. 1-ci sahə, 2-ci sahə və 3-cü sahə. Burda məsələlərin bu cümlədən başlayıb işləyirik. 3-cü tarlanın sahəsinin 1-ci tarlanın sahəsinə nisbəti 8/3 kimidir. Deməli 3-cü tarla 8k-dır. Onda 1-ci tarla 3k olar. Çünki deyir ki, 3-cünün 1-ciyə nisbəti 8/3 kimidir. İndi 2-ci ki, cümləyə keçirəm. 2-ci tarlanın sahəsi 1-ci və 3-cü tarlaların sahələrinin cəminə bərabərdir. Bunu 8k, bunu 3k götürmüsən, götürmüşəmsə, deməli 2-ci də dolasıdır. 3k üstə gəl 8k o da bərabərdir 11k. 2-ci də də 11k-dır. Hamsa bir yerdə 528. 528. İndi məsələni işləyək. Deməli 3k üstə gəl 11k üstə gəl 8k. Bunlar 11 eləyir. Bu da 11 olanda olur 22. K = 528. Burdan da K-nı tapanda 528-i 22-yə bölməliyəm. 42-də 22 olar 2 dəfə. 2 dəfə olanda olar e, 44. Orda da qalır, onda da deməli olar 4. 24. Deməli K = 24 tapdım. İndi məsələdə bizdən soruşulur ki, hər tarlanın sahəsini tapın. Yenə də burada yazıram birinci ikinci və üçüncü kəni 24 tapdığıma görə birincini tapmaq üçün 3-ü üçü 24-ə vurmalıyəm. 60 12 bu eləyir 72. Üçüncünü tapmaq üçün 8-i 24-ə vurmalıyəm. 4, 32, 3 dəfə 4.32 üşətdə, 16 üçlə yadda, 19. İkinci bunları içsinin cəminə bərabər olduğuna görə 72 ilə 192-ni toplayıram, buda deyir 264. Deməli, birinci də bu qədər, ikincisi də 264, üçüncü də də 192 hektar sahəyə ayrılmışdır. Və nəhayət 23-cü məsələyə gəlib çatdıq. 23-cü məsələdə deyib buğda əkilmiş iki tarlanın birlikdə sahəsi 108 hektardır. Deməli, ikisinin birlikdə sahəsi 108 hektardırsa, mən birincini götürürəm x, ikincini də götürürəm 108 - x. İkisi bir yerdə 108 hektardırsa, birinciyə x götürəndə ikinciyə 108 - x hektar qalır. Sonra deyir ki, birinci hektar tarlanın hər hektarından 32 sentin əl buğda. Deməli, birinci dən yığılan x sahədir. X sahənin hər hektarından 32 sentini buğda yığıldığına görə, birinci tarladan 32 vurulsun x sentin əl buğda yığılır. İkincinin hər deməli hektarından 30 sentin əl yığıldığına görə, deməli 30-u da vurmalıyam, burdan olan sahədən olan buğdanı tapmaq üçün sahənin hə ölçsünə 108 - x-ə. Sonra deyir ki, bunları tapdım, deməli, birinci dən bu qədər buğda yığılıb, ikincidən bu qədər. Birinci tarladan yığılmış buğda ikincidəkindən 976 santinə çoxdur. Yəni bununla bunu çıxanda qalmalı 976. Çoxdan azı çıxmalı, aydındır ki. Deməli, 32x - 30 vurulsun 108 çıxsın x bərabərdir 976-ya. Tənliyi həll eləsəm 32x-i yazıram. 30-u deməli burada 108-ə vuranda eləyir 3240 üstə gəl -30-u da -x-ə vuranda 30x bərabərdir 976. 32x-nə 30x-i 32 -si toplayanda eləyir 62x bərabərdir 976 + 3240. O da bərabərdir. Bunların da cəmi 4216. Burda da x-i tapmaq üçün 4216-nı bölməliyəm 62-yə. Və nəticədə də alınır x = 68. X-i 68 tapıramsa, indi bizdən soruşulacaq hər dəfə Hər tarlanın sahəsini tapın. Birinci tarlanın x göstərdiyimə görə birinci tarlanın sahəsi 68, ikincininki isə 108 - 68 bu da deyir 40 hektar. Deməli birinci 68, ikinci isə 40 hektar. Hələlik məsələlər bu qədər. Digər məsələləri digər videolarda inşallah həll edərik. Sağ olun, gələn dərsə qədər.